Bugün 11 iyun tarixində Cəlilabad rayon sakini Daşqın İbişov baş prokurorluq qarşısında təkadamlıq aksiya keçirib. Vətəndaş iddia edir ki, Cəlilabad rayon polis şöbəsində ona ağır fiziki şiddət göstərilib. Onun sözlərinə görə buna səbəb isə daha əvvəllər müşahidə etdiyi qanunsuz hadisələrlə bağlı aidiyyatı qurumlara müraciət və məktublar ünvanlaması olub. Təfərrüatlar video reportajda. Mənə haqsız olaraq işgəncə veriblər. Onunla əlaqədar gəlmişəm Cəlilabad rayon polis şöbəsinin rəis mavini Röyşən Quliyev tərəfindən, təyyar Mavin tərəfindən mənə xüsusi işgəncələr veriblər. Mənə haqsızlıq eləyiblər. Mən bununla əlaqədar çəkiş elətdirdim ki, bizə haqsız yerə cinayət işi açıblar. Ailədə 5 nəfərə rayon prokurorluğunda məni götürdülər, apardılar şöbəyə. Mənim bu dəqiqə qolum bağlı, bu da bu vəziyyətdədir. Mənim Cəlilabad rayonun polis şöbəsinin rəis mavinləri mənə amansız işgəncə veriblər. Məni orada döyüblər, amansız işgəncəyə məruz qalmışam. Qollarımda hamısı izdir. Haqsız yerə mənə şüşə ilə doğrayıblar. Əgər mən rayon prokurorluğuna, yuxarı təşkilatlara müraciət edirdim ki, mənə haqsız cinayət işi açıblar. Rayon onunla əlaqədar Hürriyyət TV kanalını gətirmişdim. Hürriyyət TV kanalında rayon prokurorluğunda çəkiliş edirdilər. Yəni mənim haqsızlığımı işıqlandırırdım. Mənim polis şöbəsindən gəldilər, apardılar. Orada mənə amansızcasına döyüblər. Və bununla əlaqədar bax o qolumda hamısı izlər də vardı. Haqsız cinayət işi, belə iş olar. Yuxarı təşkilatlara telegrama vurmuşam, bunun üstündə məni döyüblər. Sən niyə çəkiş etdirmişsin? Və əlavə olaraq mənə Röyşən Quliyev mənim atımdan 5 ədəd quzu alıbdır. Bununla bağlı səs yazılarımız da vardı. Röyşən Quliyev rəis mavunidir. Cəlilabad polis. Mən Cəlilabad rayon polis şöbəsindən. Bizə haqsız olaraq cinayət işi açıblar. Onlar kimləndir? Hara qəbul edir? Hara gəlmişdir? Baş şəhər prokurorluğuna. Prokurorun qəbuluna. Mənə haqsız yerə cinayət açıblar. Mən də insanam. Yox, intervyu verməyin də gedək ora deyir. Gedək ora mənə qəbul eləsinlər. Mən də insanam. Bizim işimizə mane olur. Yox, onu bilirəm. Oranın polisinə deyir. Sən birbaşa gəlmişsən burada. Mən ona görə bu günə salıblar ki, mən Baş şəhər prokurorluğuna, prezident aparatına şikayət edirdim. Mən ona görə bu günə salıb. Şəhərin haqsız yeri bir sinə verə cinayət işi açıblar. Birbaşa gələn yolun ortasında şey verir. Mən də insanım, mən də Azərbaycanlıyam. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə dərc etməyə hazırıq.